Salamlar, vaxtınız xeyir olsun. Mən Adgözəl Lakşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, deyilik çoxluq bəzən yoxluq deməkdir. Bu nə deməkdir? Məsələ olaraq, beyin faktoru olaraq nəyə qaynaqlanır, nəyə əsaslanır? Bilirsiniz, bəzi insanların olmağındansa olmamağından yaxşıdır. Gəlir göyə sənə təsəlli, səni pis vəziyyətə qoyum, insan içərisində səni hörmətsizlik edib, səni alçaldım, təhqir edim, səni söyüm və sonradan da güya tövsiyə verilir həmin şəxs tərəfindən. Amma da düşünülmür ki, çox adamda qarşı tərəfdən də elə bir reaksiya göstərir ki, sən sus, sən kiçiksən, o böyükdür, tövsiyəyə qulaq as. Lakin qoy qalma sən söylə. Və nəticə etibarı ilə də bu kimi insanların daha çox pərdələnməsinə görə qarşı tərəfdə hansı ki, məsəl tövsiyə verilən adam da təhqir, söyüş kimi deyilən kimi, hansı ki, digərlər tərəfindən qələmə verilmir, o insanı şiddətli travma ilə gətirib çıxarır və bu travmalar da irəli həyatda təbii ki, ona təsir edir. İşinə planlamanı edə bilmir, düşünür. Hər hansı bir müsbət şəxsi inkişaf planlanması, mənfidən kənar olan senzuralar cəmləşməsi var ki, onun iş, şəxsi həyat, hər hansı bir növ pozitivə doğru, müsbətə doğru gedəcək addımlarla qabağını bənd şəkildə kəsir. Daimi olaraq mənfi düşünür, niyə? Və yaxşıdırsa, mən səni pis edim də, mən sənə travma, zərbə vurum. Və görürsən, pisdir. Və nəticə etibarı ilə də bu kimi faktorlar cəmləşir, o insan bir daha toparlana bilmir. Çalışın çevrənizdə bu tipli insanlar olduqda birbaşa onlardan qaçın. Təbii ki, sizə ziyan verəcək. Ona görə boşuna deyilməyib ki, çoxluq bəzən yoxluqdur. Ona görə siz bu kimi mundar xasiyyətli insanlardansa yoxluğa doğru qaçmaq daha yaxşıdır ki, hərçənd pis deyil. Seanslarımız da yəni və onlayn şəkildə həyata keçirilir. Qoşulmaq istəyənlər şəxsi mesaj verməsə məlumat verə bilərlər.